Axır ki Qarabağ yeni bir transfer etdi. Bu 23 yaşlı Fransalı sol cinah müdafiəçisi Jeremy Gnalidir. O son mövsümü Kiprin Ayak klubunda oynayıb və düzün deyim baxdım elə bir yadda qalan bir şey də etməyib. Ancaq yəqin ki bu futbolçuda nəsə var ki Qurban Qurbanov onunla müqavilə bağlamağını istəyib və dünənləri futbolçu Bakıya gələrək müqavilə bağladı. 2 il yarımlıq Qarabağdan çıxış edəcək. Hamımız bilirik ki Qarabağ müdafiəsində müəyyən qədər boşluqlar var. Ümid edək ki Jeremy komandaya kömək edəcək. Ancaq hamımız başa düşürük ki təzə gələn futbolçuya komandaya uyğunlaşmaq üçün müəyyən qədər vaxt lazımdır. Və demək çətindir Newcastle-la hər iki oyunda Jeremy oynayacaq yoxsa yox və onun komandaya nə qədər köməyi olacaq. Bir yaxşı hücumçu da gəlsəydi çox gözəl olardı. Çünki komandanın güclənməyi həm komandaya Çempionlar Liqasında lazımdır, həm də Azərbaycan çempionatında. Rəqiblər var və qabaqda maraqlı oyunlar gözlənilir.